Ona demək ki, siz mənim çəkişimə mani ola bilməzsiniz. Qardaş, sizin mənim çəkişimə mani olma ixtiyarınız yoxdur. Sizin mənim çəkişimə mani olma hadisəni çəkmə borcum var və mən bu günləri jurnalistəm. Hadisədir, mən bu günləri çəkmək hüququm var və siz mənim peşə fəaliyyətimi layihə törədə bilməzsiniz. Burada ölüm olub, gəlsəniz. Hadisədir, siz icazə verin çəkişimi ölümünə. Layihə törətməyin.